İyunun 19-da Ağdamın Qarabağ klubu UEFA Çempionlar Liqasını birinci təsnifat mərhələsinin cavab oyununda qələbə qazanıb. Ağdam təmsilçisi Bakı Olimpiya stadionunda Linkolnı qəbul edib. Oyunun 7-ci dəqiqəsində Qarabağ klubu hesab açıb. Abdullah Zubir adını tabloya yazdırıb. Birinci hissəyə əlavə olunmuş vaxtda Azərbaycan çempionu yenidən rəqib qapısına yol tapıb. Bu dəfə Bəhlıl Mustafazadə hesab arasındakı fərqi artırıb, 2-0. Qarabağ ikinci hissəyə də üstün başlayıb. Görüşün 49-cu dəqiqəsində Qarabağın hücumçusu Reydon Cizə rəqibi meydanın mərkəzinə dəvət edib, 3-0. Maçın 62-ci dəqiqəsində Marko Janković Ağdam təmsilçisini 4-cü topu Lincolnun qapısından keçirib. Beləliklə görüş Qarabağın 4-0 hesablı qələbəsi ilə yekunlaşıb. Komandalar arasında il №1-də Viktoriya stadionunda oynanılan ilk matçda Qarabağ 2-1 hesablı qələbə qazanıb. İki oyunun nəticəsinə görə Qarabağ UEFA Çempionlar Liqasının 2-ci təsnifat mərhələsinə yüksəlib. Komandamızın növbəti rəqibi Polşa çempionu Raków olacaq. Polşa klubu 1-ci mərhələdə Estoniyanın Flora komandasından üstün olub.